Kosmetik turizm üçün Türkiyəyə gedən Britaniya vətəndaşları arasında ölüm halları artıb. Bununla əlaqədar İngiltərə hökuməti sağlamlıq və kosmetik turizmlə bağlı qaydaları Türkiyə səlahiyyətləri ilə müzakirə edəcəklərini açıqlayıb. 31 yaşlı Melis Kerr 2019-cu ildə İstanbuldakı Medicana Kadıköy xəstəxanasında Braziliya sayağı onba qaldırma əməliyyatı zamanı vəfat edib. İngiltərədə açılan istintaqa cəlb olunan səhiyyə nümayəndəsi koroner kosmetik turizm həkimlərinin patentlərə kifayət qədər məlumat vermədiyini deyib. İngiltərədə aparılan araşdırma zamanı əməliyyatda kerin ağciyərlərinə laxta getdiyi və nəticədə həyatını itirdiyi məlum olub. İstintaq göstərib ki, Braziliya sayğıı onva qaldırma əməliyyatı ən riskli olanlardan dır. Təhlükəli olduğu üçün bu əməliyyat Böyük Britaniyada qadağandır. Araşdırmalara əsasən müəyyən edilib ki, arıqlamaq məqsədi ilə əməliyyat üçün Türkiyəyə gedən 7 Britaniyada həyatını itirib. Bu əməliyyatın ölüm riski digər kosmetik prosedurlara nisbətən isə azı 10 dəfə yüksəkdir.